Motor. Möminlər qulaqlarını açsınlar, çünki bir çox möminlər var ki, özlərinə hünər bilirlər çox küslük almağı. Bir dənə dəsmal quruyana qədər İmam Baqir Aleyhisselam buyurur, iki mömin küslük alsa, heç birinin namazı batil deyil. Fərqi yoxdur, sən düz tərəfsən ya səhv tərəfsən. Necə? İmam Baqir ağa buyurur, namazlarımız batildir. Küsmək söhbət yox ki. Hətta bəzən adi bir şeylər götürüb valideynlə övladın küsməyinə çıxardır. Niyə? Çünki biz o diqqət olunmayası şeyə o qədər diqqət yetirdik ki, hələ nəinki mazlamaq, bəzən görsən mazlanır, tezədən yum bir əski ilə də parıldadır, onu da davası düşür. Ki bu niyə parıldadmamsınız ki, mən baxanda ora bu eybəcər sifətimi görüm, Allahın bezmiş sifətini görüm. Sənin ağlın